Havaların isinməsi, yay mövsümünün gəlməsi turizm sektorunda canlanma yaradıb. Bununla yanaşı artıq COVID-19'a yoluxanların sayının demək olar ki sıfıra bərabər olması turist axınını daha da artıran amillərdəndir. Dövlət Turizm Agentliyinin sədri müavini Azadə Hüseynovanın sözlərinə görə ölkəyə gələn turistlərin sayının artırılması üçün iş aparılır. Bütün ölkələrdə olduğu kimi böyük ehtimal Azərbaycanda da yəni turistlərin sayında artım olacaqdır və bizim belə deyək hədəf ölkələrimiz var. Bildiyimiz kimi Azərbaycana əsasən Rusiya və Türkiyədən turist sayı gəlir. Biz yeni bazarlar üzərində işləyirik ki, məsələn Cənub Şərqi Asiya ölkələri kimi Yaponiya, Çin, belə deyək, Koreya və sair bu ölkələrlə də çalışırıq ki, turistlərin sayı artsın. Gələn ölkələrin belə deyək, ölkəyə gələn ölkələrin sayında artım olsun. Həmçinin qeyd olunub ki, yanvar-may ayları ərzində də ölkəyə gələn turistlərin sayında artım olub. Bu il artıq belə deyək, yanvar ayından may ayına qədər dövrdə gələn turistlərin sayında artım var. 800 minə yaxın belə deyək civarda turist ölkəyə gəlmişdir. Amma bu belə deyək 2019-la müqayisədə hələ biz belə deyək 35% nisbətində gerideyik. Amma 2022 ilə müqayisədə artım yəni müşahidə olunur. Ölkəmizə gələn turistlərin xüsusilə baş çəkdikləri yerlər şimal-qərb rayonları, eləcə də cənub rayonlarıdır. Həmçinin xarici turistlər üçün qoruqların, yasaqlıqların olduğu inzibati ərazilər də cəlb edicidir. Dövlət Turizm Agentliyinin sədri müavini Azadə Hüseynova bildirib ki, yeni turizm obyektlərinin yaradılması istiqamətində iş aparılır. 2026-cı ilə qədər 4 milyona yaxın turistin ölkəmizə gəlməsi planlaşdırılır. Hədəfimiz növbəti illərdə təbii ki, artıq pandemiya bitmişdir. Bundan bağlı da işlər görürük ki, turistlərin sayı daha da artsın. Gördüyünüz kimi təbliğat işləri aparılır, müxtəlif fəaliyyətlər, müxtəlif layihələr, yeni turizm obyektləri belə deyək, Dövlət Turizm Agentliyi tərəfindən inşa olunur və hədəfimiz 2026-cı ilə qədər turistlərin sayını 4 milyona qədər qaldırmaqdır. Sədr müavini onu da bildirib ki, hazırda quru yolların bağlı olması səbəbindən hədəf ölkələrdən turistlərin daha çox hava yolu ilə gəlməsi tənzimlənir və bununla bağlı layihələr icra olunur.